Bala Sultanlı kəndidir. Kəndin düz təpəsindəyik. O da o tərəfdə Molla Buran çayın bu tərəfi. Molla Bala Sultanlı götürmüş inşallah. Kəndin içində bizim uşaqlardır. Biz de birazdan düşəcək aşağı. Babuşka da orada. Şükür danışır Asya'yla. Doğru müəllimin yanındadır. Əl elə, əl elə. Bura aradır. Hansı kənd? Sultanlı. Bala Sultanlı. Maşallah.